Yoluxma təhlükəsi varsa və bunu özü üçün yəqin edibsə, ki, ehtimal verir ki, mən yoluxa bilərəm və bu ehtimalın qarşısını almaq üçün oruc tutmaya bilər. Ramazan ayının orucunu tutmaq insanın sağlamlığına xidmət etməlidir. Amma biz ehtiyatsızlıq ucbatından kimisə yoluxdurarıqsa ya özümüz yoluxarıqsa, bu artıq Allah qatında da günah hesab olunan bir haldır. Ramazan ayının orucunu tutarkən biz heç şübhəsiz ki, həkimlərə və mütəxəssislərə müraciət edirik. Xəstəliyə yoluxmuş insanlar bir mənalı olaraq oruç tutmamalıdırlar. Çünki onlar müalicə olunurlar və oruç tutmaqla bu bir araya sığmayacaq. Eyni zamanda həddindən artıq zəif insanlar, immuniteti zəif olan insanlar. Yəni onlar ehtimal verirlərsə, əgər həkimlər də deyir, özləri də ehtimal verirlərsə ki, oruç tutduqda zəifləyə bilərlər və xəstəliyə yoluxa bilərlər. O halda oruç tutmaya bilərlər.